Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə şəxsi yaşanma məqsədi ilə inşa edilən çox gözəl, əşyalı, əla təmirli və yüksək keyfiyyətlə inşa edilən şəxsi yaşanma məqsədi ilə inşa edilmiş 3 sot torpaq sahəsində tam kupçalı, evin də, torpağın da kupçası olan 3 mərtəbəli 5 otağlı gözəl bir həyət evi sizlərə təqdim edirəm, dəyərli izləyicilərimiz. Baxın belə bir gözəl görüntüsü var. Nəzərinizə çatdırım ki, evin sərf yaşayış sahəsi kupçada qeyd olunan yaşayış sahəsi 200 kvadratmetrdir. Yəni çöldən çölə yaşayış sahəsi çoxdur. Həyətin deməli sağ hissəsində belə bir bağ hissəsi ayrılıb. Bağda da demək olar ki meyvə verən ağacların əksəriyyəti var. Həyətə rahat şəkildə 2 avtomobil daxil ola bilər. Yer olaraq çox ideal bir ərazidə yerləşir, həqiqətən də. Küçəsi 9.12 metrlidir. Qazı, suyu, işığı, kanalizasiyası var və nəzərinizə çatdırım ki, bu ərazidə su 24 saat fasiləsizdir. Həyət evin arxasında da boş bir sahəsi var, dəyərli izləyicilərimiz, baxın və ev keyfiyyətlə inşa edilməyi mən sizə deyin ki, evin zaboru fundament atılıb, zabor hörülüb, əlavə olaraq hər mərtəbəsi monolit betondur. Evin yan sələrləri və daxili sələlləri bölgü kolon vasitəsilə həyata keçirilmişdir. Evdə hündür bir zilləmi hissəsi var. Hardasa, deməli 1 metrdən artıq, baxın, belə bir zilləmi hissəsi var. 10 10 daş zilləmi si var. Bu hissədə yerləşir kombi otağı, qladovka otağı. Yəni hər bir şəraiti var. Bu hissədən də evin yanına keçmək olur. Dəyərliz izləyicilərimiz, keçək evin daxili hissəsilə sizləri tanış edək. Ev sözü nəsıl mənasında çox keyfiyyətlə tikilmiş bir evdir. Yəni gəlsəniz özünüz də şahid ola bilərsiniz. Giriş hissə evə daxil olduqda belə bir kiçik hol burdan sağda yerləşir belə bir sanuzeli. 1-ci mərtəbədə olan sanuzel tam təchizatlı. Dəyərlilər izləyicilərimiz ev 41 tərəfdən cüt daş ilə inşa edilib, əşyaları ilə birlikdə satılır. Nəzərinizə çatdırım ki, evdə olan mebel avadanlığı hamısı yenidir. Az müddət istifadə olunub deyə bilərəm ki, heç istifadə olunmuyor. Döşəməsi parketdir, pilləkanlardır, qapılardır, hamısı bahalı ağac materialından hazırlanıb. Evdə dəyərlilər izləyicilərimiz, baxın bu hissələr də kalondur. Yəni bina üslubunda inşa edilmiş, sözün əsl mənasında çox möhkəm bir evdir. 3 sotda. Sıfır yaşayış sahəsi 200 kvadratmetrdir. Yəni tam rahat şəkildə bu evi ipoteka ilə də ala bilərsiniz. Bank bu evə yəni rahat, yaxşı pul verəcək. Burada birinci mərtəbədə yerləşir belə bir yataq otağı və bu yataq otağının belə bir üstünlüyü var ki, arxa həyətə keçidi var. Burada yerləşir mətbəx, studiya Bu otaq ilə mətbəx bir yerdədir. Əşyalar da gördüyünüz kimi hamısı yaxşı keyfiyyətli əşyalardır. Mətbəx sağda və solda mətbəx mebeli yığılıb. Qeyd etdim ki, evdə elektronika götürüləcək. Televizordur, paltaryandır, soyuducudur. Elektronika götürüləcək. Qalan bütün mebel avadanlığı evdə qalır. Təbii ki, bu mebel elektronikanın da qiymətini versiz qala bilər. Piləkan bahalı ağac materialından yığılıb, alt hissəsində şkaflar yığılıb, döşəmə parketdir, bir daha qeyd edim. Qalxan ikinci mərtəbəyə. Evdə bugünkü gündə, yəni yaşayış üçün hər bir şəraiti var. Telefonundan, internetindən tutmuş hər bir şəraiti var. 3 mərtəbəli qala kimi bir evdir. Həqiqətən də ünvan Masazır, Yeni Bakı yaşayış kompleksinin tam yaxınlığı, binalara, yaşayış kompleksinə yaxındır. Məktəbə, bağçaya marketlərə, əyləncə ticarət mərkəzlərinə çox yaxındır. Çox gözəl bir yerdə yerləşir. Yəni yaşamaq üçün ən ideal yerlərdən biridir. Şəhər sisteminə də baxın, dəyərli izləyicilər, bütün görülən işlər yüksək keyfiyyətlə görülüb. Eyvana çıxış. Tavanda fiqurlar yığılıb, izli işıqlarla bəzədilib. 2-ci mərtəbədə 3 deməli 3 sanuzeli var. Dəyərli izləyicilərimiz 1-ci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı 2-ci mərtəbədə. 3 yataq otağı və üstəlik evin, yəni 1 mərtəbədə mansat hissəsi vardır ki, böyük bir zaldır. Oraya da bir yerdə, yəni 5+1 alt otaqdır. Burada deməli 1-ci yataq otağı təmir də yenidir, dəyərliz izləyicilər. Təmir də çox yenidir, əşyalar da yenidir. Demək olar ki, heç istifadə olunmuyor. Və üstünlüyünə də, dəyərli izləyicilərimiz, 2 yataq otağının sanuzeli var. Və bu da böyük bir üstünlükdür. Baxın bura. Aksessuarlar quraşdırılıb. Burada deməli bizdə qaldı. Digər bir yataq otağı. Bu yataq otağında da baxın. Sanuzel Və bir dənə ümumi salonu zəli var. Qapılar da ağır, keyfiyyətlidir. Bu qapılar da, bu ümumi salon zəlidir. Tavan hündürlüyü də 3 metrdir. Və digər biri yataq otağı. Qalxaq mansard hissəsinə. Bu da eyvana çıxışıdır. Yəni istənilən vaxt gəlib evə baxa bilərsiniz, istənilən vaxt, günün istənilən saatı. Problem yoxdur. Açarlar bizdədir. 3 sotda 200 kvadrat, 2 mərtəbə plus mansard. Bura da mansard demək olmaz, elə mərtəbə hündürlüyündədir. Böyük bir zaldır. Taxta püşkəyinə yığılıb, üç tərəfə pəncərəsi var. Bura da radiator sistemi qoyulub. Qiymət 185.000 manat. Təbii ki, bu qiymət start qiymətidir. Endirim olacaq, şərtlər qaydasındadır. Daxili kredit yolu ilə satılmır amma ipoteka yolu ilə ala bilərsiniz. Buyurub daha ətraflı məlumat üçün zəng vurub məlumat əldə edə bilərsiniz.